bu aile dramını biz burada eşidək ve dinləyək. Ve buyurun, siz Bəxtiyar təsdiq edirsiniz ki, Bilal müəllimin bacısı oğlusunuz. Düzdür? Əvvəl axşamınız xeyir olsun. Hər birinizi xoş gördük, İlgiz bəy. Bəli. Dünənləri mənim haqqımda burada yəni yanlış fikirlər söyləndi. Yox, bir dəqiqədən etap-etap gələk Bəxtiyar bəy. Buyurun. Çox xahiş edirəm sizdən. Demək, biz sizin üzünüzü görmədik. Biz sizdən telefonla danışdıq, düzdürmü? Bəli. Və bu olayı, yəni bu internet saytlarında siz sızdırmısınız. Bu məlumatlar sizin tərəfindən yayılıbdır. Afət xanıma da siz yazmısınız o mesajlarınız. Yəni lazım olsa biz sizə göstərək. Elə məlumatlar var ki, onu mən yaymamışam. Yani mənim yaydığım məlumatlar şəxsən mənim oxumağıma aid olan məlumatlar olub. Hı-hı. Başqa bir məlumatlar olmayıb. Başqa bir məlumatları jurnalistlər yazıb. Aha. Yəni bəzi jurnalistlər burada jurnalistlərimizə əyləşib. Yəni jurnalistlərə böyük hörmətim var. Bəli. Bəzi jurnalistlər var ki, həmin jurnalistə yayıbdır. Mənim dayımın bu xəbərdən xəbəri yox idi. Hansı xəbərdən siz onu səsləndirin ki, mən dayıma görə yəni xəcalət çəkirəm, Yox. Necə o idi o xəbər? Afət. O internetdə yayılan xəbərlər dönənlər mənim dayım yəni hansı xəbəri? Ki mən dayıma deyəndə ki Bilal Əliyevin bacısı oğluyam mənə dəli kimi baxırlar. O sözü siz demisiniz? Yox, elə olmayıb bu söhbət. Elə olmayıb söhbət. Buyurun mikrofon götürün xanım. Buyurun. Elə olmayıb. Mən siz Bəxtiyarın həyat yoldaşısınız. Xeyr, mən Bəxtiyarın dostuyam. Mən yaxın dostlarımdır. Ha, dostunuzun həyat yoldaşıdır. Xeyr, mənim həyat yoldaşım. Hərəmiz ayrı-ayrı şəxsdir. Orada elə bir məlumat olub bizim də yetəp-yetəp yaxınlaşacaq, məlumat verəcək. Orada deyilib ki, mən utanıram mənə deyəndə ki, mən deyəndə ki, Bilal Əliyevin bacısı oğluyam. Aha. Onda mənə sual verirlər ki, nəyə görə Bilal müəllim səni qabağa çəkmir? Aha. Ancaq orada tək qıramız Bilal müəllimə heç bir söhbət olmayıb. Aha. Bilal müəllimlə biz fəxr eləyirik. Bəxtiyarın dayısı olduğu üçün Bəxtiyarın özü də insan böyüyün saymırsa, Aha. demək Bəxtiyar Bilal müəllimi saymırsa, səhər gün bizi də saymaya bilər. Bəli, mənim dayım mənim üçün mənim sənətimin tacıdır. Mən necə onu saymaya bilərəm? Dayım mənim haqqımda yəni başqa sözlər də deyə bilər, əsəbidir. Jurnalistlər ona nə deyib, nə deməyib, mənim xəbərim yoxdur bundan. Sadəcə Bilal müəllim bir dəqiqə. Buradakı jurnalistlər mənim haqqımda heç yazmır. Yox, onlar məni tanımır. Nə də mən onları. Bir dənə Şəlalə xanımı tanıyıram. Yox, əla, çox gözəl. Mən də sizi tanımıram. Bilal bəyimi tanıyıram. Onun sənətində böyük hörmətim var. Siz gəlib burada danışırsınız jurnalistlər belə. Siz özünüz nə edirsiniz? Çıxırsınız videoya. O videonu ümumiyyətlə deyəndirəm. İndi özünüz bilərsiniz. Şəxsi seçimi Yəni ki, dünən danışılan video, Bilal müəllimin dediyi sözlər. Əgər qulaq as, sənin kimi jurnalistlər oturur mənə deyir ki, qulaq as. Qulaq as, bir dəqiqə. Gör nə deyirəm, qulaq as, mənə qulaq as. Sənin kimi jurnalistlər oturur. Otur, gör nə deyirəm. Ay kişi, qulaq as mənə. Başı gözü çıxardıram, qulaq as mənə. Sən mənə qulaq as. Sənin kimi jurnalistlər oturub. Bir dəqiqə dayan. Bura qabadalaş yeri deyil. Siz o qanlıqanla çıxmısınız. Buyurun. Video video diyorsun. Ne video? Bizim haberimiz yok. Siz neden danışırsınız? Bu diyor ben ki, bu kişini böyle tanıdım ki bu adam burada seslendirdi, fikir seslendirdi ki daima göre ben utanırım vesaire ve ilahır. Çox hörmətli, Respublikamızın xalq artisti Bilal müəllim də münasibətini bildirdi, müəyyən fikirlər söylədi, nə bilim, ailə məsələ dedi ki, uşağına yiyə durmur, birini aldı boşadı, ikisini aldı boşadı, üçünü aldı boşadı və s. Siz nə, hansı videodan danışırsınız? Video mən deyəcəyəm, buyurun, deyən ondan sonra bu kişi cavab vermək istəyir, buyursun. Bəlkə üzr istəyirəm, siz qalmaqalan gəlməsiniz, öz verici, yəni reklam eləmiyim, mən burada fikirlə söylüyorum. Bu kişi Bəli, yəni, siz sualınıza videoda qeyd olunur ki, bu xanım yəni ikisi ilə bir evdə yaşayırlar, yəni bunu jurnalist eləmiyib, bu videonu YouTube-a sızdırır kimsə və o deyir ki, hər ikisindən Ər-arvad münasibətindəyik. Bəli, onu deyirəm. Ər-arvad münasibətindəyik. Hər ikisi mənim ərimdir. Belə bir şey var. Biz bunu bilmirik. Özləri bilərlər. Əxlaqsızdır, tərbiyəsizdir, özləri bilərlər. Biz şəxsi işlərdir. Amma siz Bilal müəllim bizim böyük sənətkarımızın adını hallandırıb da gəlib burada danışmaq ki, tutaq ki, mən Bilal Əliyevin qohumuyam və Bilal müəllim kimi adamın onun reklama ehtiyacı yox. Çünki Bilal Əliyev videona yox, sənəti ilə gəlib sənətə. Və bu adamlar da tutaq ki, mən deyirəm, Həmid Sultanı mən tanıyıram. Sumqayıtda bir gün istəyirəm, böyük, yəni ki, potensiallı gənc. Amma o birisi gəncimiz sırf Bilal Əliyev qoyub ortaya və özünü reklam eləyirsə, burada jurnalistlər günahlandırsa çox böyük səhv eləyir. Mənim də sənə hörmətim var, üzr istəyirəm. Açıqlama verim. Biz 3-4 ay bundan öncə jurnalistlərə müraciət etdik ki, konsert vermişik belə filan. Nəysə, sizi və Şəlalə xanımı çıxmaq. Biz açıqlama verdik ki, biz üçümüzə dostuq. Mehriban bir ailə kimi bir evdə yaşayırıq. Dost kimi. Bunu sadəcə bəzi jurnalistlər sizə aid deyil, Şəlalə xanım və Hacı bəy. Bəzi jurnalistlər
müəssisə şirtdi, qələmə verdi ki, Azərbaycanda bir xanım iki kişi ilə bir evdə yaşayır. İkisi də həyat yoldaşı kimi görür. Bəli. Aha. Axı nəyə görə biz Azərbaycanda yaşayırıq? Bizim də namusumuz, qeyrətimiz var. Nəyə görə bəzi jurnalistlər, Bir dəqiqə, məsələn, üzr istəyirəm. Cavahir xanım. Mənim sualım o xanımadır. Hə. Xanım publikazdan Cavahir xanım. Bir dəqiqə. Cavahir xanım yazıb. Bir dəqiqə. Bax video görüntü adınız nə oldu? Nigar xanım. Saxlayın. Aha, buyurun. Video görüntüyə biz də baxdıq. Hə. Yəni mənim internet Facebook vasitəsilə mənə də göndərilmişdi. Şəxsən mən o video görüntünü görəndə xəcalət çəkdim ki, mən jurnalistəm. Çünki siz əgər orada deyirsiniz, jurnalist sizdən təmənna güdüb, jurnalist sizə deyib soyun, səni reklam edim, at çəkərdiniz. Mən şadam ki, sizin kimi jurnalistlər var ki, başqa jurnalistlərə görə xəcalət çəkirsiniz. Hələ ki, demək ki, Azərbaycanda normal jurnalist qalıb ki, bəzi jurnalistlərə görə normal jurnalistlər xəcalət çəkir. Nəyə görə siz bizim sənətimizi işıqlandırmırsınız ki? Məsəl üçün belə deyək, müəllimin həyatına qaçırsınız, mənim həyatıma qaçırsınız, başqa adamın həyatına qaçırsınız. Olmazmı ki, mənim yaxşı yöndən mənə təqdim eləyəsiniz? Olmaz. Elə hər sənətdə olan pozğundur bəyəm. Mən sual verirəm cəmaata. Siz ki çalışırsınız ki, insanı yaxşı yöndən yox, pis yöndən danışırsınız. Mən reklama gəlməmişəm. Mən artıq 10 ildir rəqqasəyəm. Mənim reklamım var. Mənim oynamağım var. Mən əfsuslar olsun ki, stolun altına girib oynamamışam. Stolun altına girib oynasaydım siz də məni tanıyardınız, hamı məni tanıyardı. Bir dəqiqə Nigar xanım. Artıq siz bir dəqiqə heç eşitməsiniz. Bir dəqiqə. Mənə qulaq asın da. Qoy mən cavab verim də bir dəqiqə. Xeyr. Sizin suallarınıza mən o vaxt cavab verərdim ki, mən 21 gün konsert verəndə, gəlib hansısa jurnalistə deyəndə mənim harayım heç kim cavab vermədi. Mənə demisiniz? Nigar xanım mənə demisiniz? Mən hamiyyətdən yazmışam. Mənim imkanım yoxdur bütün jurnalistləri yığmağa. Mən 2 bala saxlayıram. 2 dənə yetim bala saxlayıram. Onları oxutmalıyam. Mən o valideynlərdən deyirəm ki, bayaq birini qoymuşdunuz bura, atıb gedib hamilə qadını. Mən 2 bala saxlayıram. Gəlsinlər, maraqlansınlar, mən uşaqlarımı necə saxlayıram. Başa düşürsünüz? Oldu, ayrı oldu. Əliz bəy, yəqin Nigar xanımın sözündə ola bilər. Yəni hansısa jurnalist deyə bilər onu. Yəni hər bir insan deyə bilər. Amma sən özündə yəni yəqin. Tutaq ki, Nigar xanım ola bilər 10 ildir. Artıq hər şey bilir. Bilir necə reklam olunmaq lazım, necə gəlmək lazım. Təbii ki, bu normal bir şey. Amma o bəylər, tutaq xüsusən Bilal bəyin qohumu. Yəni ki, Həmid bəyə deyirəm, mən onu bilirəm, Sumqayıtdan uğurlandan. O birisi nə demək istəyirəm? Yəni ki, bu adam sən Bilal Əliyev niyə reklam edirsən? Əgər sən əxlaqsızsansa və sən bu yola düşmüsənsə, niyə görə Bilal Əliyevin adını çəkirsən? Adam yəni ki, bütün illər boyu gəlib bizim dəyərli sənətkarımız, yəni tutaq ki, bunun günahı deyil ki, onun qohumu gəlib nəsə eləyəcək. Sən özün eləmə bunu, özün çıx ortaya. Məsələn, danışırsınız da elə bir dava eləyirik. Ətrafdan elə görünür ki, biz bir-birimizdən dava eləyirik. Yox, yox, estağfurullah, heç bir dava. Sakit, qışqırmamış. Danışacağım. Hə. Yani üzrə hesab edirəm Həmiddən. Həmid də mənə qoşulsun bu yerdə. Həmid bir dənə jurnalistə zəng elədi, dedi ki, Cavahir xanıma, adım burdan deyirəm Cavahir xanıma. Ad istəyirsiniz adını deyirəm, cəmat. Publika az saytından Cavahir xanım. Bir dəqiqə, dedi ki, mən sponsor axtarım. Sponsor axtarım. Sponsor adam kişi axtarır, arvad axtarır. Onun nə dəxli var? Xanım oldu, bəy oldu. Bəyəm elə. Ancaq fikrimizi yönəltməliyik. Ayrı. Biz nəyə görə yuxarıdan fikirləşmirik, yaşa aşağıdan fikirləşirik? Mənə çox maraqlı oldu. Həmid, müsahibə götürdüm sənə. Nəsə təmənna götürdüm. Yox, yox, mənim sizə və Hacı bəyə çox böyük hörmətim var. Heç bir müğənninin mətbuat katibi deyiləm. Xeyr, müraciət eləmisiniz mənə. Xeyr, təmənnasız oxu məni, oxu məninin başlığına vermisiniz. Təşəkkürümü bildirirəm. Mən üçün maraqlı deyilir, sizin üçün kim yazdı? Mənim çox üzr istəyirəm. Mən bütün jurnalistlərdən xahiş edirəm. Daha mənim şəxsi həyatım haqqında heç nə yazılmasın. Bilal müəllim də aydınlaşdırsın, sonra desin ki, Bəxtiyar Bilal yoldaşını paylaşır. Bitti, bitti, qutardıq. Dediniz, bəyanatınızı səsləndirdiniz, açıq tribunadan istifadə etdiniz, yetərincə sözünü dediniz, bəsdir. Bu sənin dayın ay Bəxtiyar balaca adam deyil, xalq artistidir, şöhrət ordenlidir, millətinin xalqını sevimlisidir, xəstə adamdır, ayıq ol. Bax onun adını sən elə hallandırmışsan. 2 gündə o adam deyir ki, desən şəkər də var, Allah şəfa versin. İndi bu oyunu niyə gətirsən? Təşəkkür edirəm. Mən heç kimin adını hallandırmamışam. Hə. Mən yenə deyirəm, mənim dayımdır, mənim başımın tacıdır. Mən o məni o o qədər ki mən onun adını elə belə götürməmişəm üstümə. Aydındır. İndi yaxşı. İndi sən bax bu gün gəlmisən bizim studiyamıza. Çox sağ ol, gəldin. Təşəkkür edirəm. Mən burada üzümü tuturam deyirəm dayı, əziz dayı. Bax bundan danış. Əziz dayı. Aha. Mənim haqqımda sənə nə deyilir? İnternet saytlarında çox şeylər yayılır. Aha. Sən onu dəqiqləşdir. Tamam dəqiqləşdir ki, bu nə məsələdir? Zəng vur mənə bacı oğlu. Bu nə məsələdir? Bəyəm sən dedin mən gəlmədim. Çox üzr istəyirəm sənin sözümə görə. Siz dediniz mən gəlmədim. Siz dediyiniz yerdə mən həmişə olmuşam. Mənə zəng vurun, bir dəqiqləşdirin ki, bəlkə bu yanlış məlumatdır. Aha. Birdən sizdən mənə deyərlər.
Menden size değiller. Siz inanırsınız. Sizden ben ediyende ben inanmıram. O Şükürak mahnısını yazmışsan Bilal Məlim dedi ki gelir orada burada danışır ki Şükürak mahnısını ona oxumaqdır. O ne? Ben Azerbaycan xalq artisti. Yani Azər Məlimə böyük hörmətim var. Azər Məlimdən sonra bu mahnı ifa eləyən çox sənətkarlar olur. Bəli. Sadəcə deyirəm ki bu mahnını duyum qaydası ilə mahnı mən də ifa eləyirəm. Mahnı mən də ifa eləyirəm və çox sevirəm bu mahnını. Bəli. Bilal müəllim bunun kolun qanadını sındırıb. Belə fikir səsləndirir. Yox, Bilal müəllim heç bu mahnı oxumuyor. Bilal müəllim eşdiyi onu o dedi. Yox, heç Bilal müəllim bu mahnı oxumuyor. Bəs onu kimdir Bilal müəllim o əsəbləşdirib o söz? O sadəcə söz gəzir orada. Klasik mahnıları mən oxuyuram, bəli. Demek ki ben özür istedim. Bugünkü verilişi çok özür istedim. Çok pozitif, çok güzel. Biz sonunu burada gördük, nümayiş etdirdik. Bu çok güzeldi. Bacı oğlu başa düştü ki, dayısı hakkında. İndi deyir ki, söylememişim. Kişi bunu reklam deyir, ben söylememişim. Her halda geldi. Dayımın adından, reklam adından istifadə edememişim. O benim fərqim. O bir de dayım var. Ben reklamı eynirəm. Bir dakika, şıkırmayın Ayxanım, bir dakika. Demek geldi studiyamıza ve dayısından milyonların gözü karşısında özür istedi. Ve dedi ki, yani əsəb keçirmeye, stres olmağa heç bir əsas yoxdur. Mən arzu edirəm ki siz növbəti verilişlərimizə Bilal müəllimdən bir yerdə gələsiniz. Nə gözəl olar.